Paytaxt Bakıda yağış yağır. Yenə eyni ərazi və eyni problem. Çəkilişimizi Binəqəri şosesində davam etdiririk. Gördüyünüz kimi drenajların işləməməsinin yaratdığı problemlər göz qabağındadır. Bu problemlər həm sərnişinlərin, həm də avtomobil sürücülərinin işində ciddi problemlər yaradır. Hal-hazırda çəkilişimizi Binəqədi qəsəbəsində davam etdiririk və gördüyünüz kimi yağan yağışın və drenajların olmamasının yaratdığı fəsadlar isə göz qabağındadır. Yağış yağan kimi dolur da yollar beləncəyinə. İndi özünüz görürsünüz də qardaş, nə tərdi vəziyyət. Aidiyyatı qurumlara müraciət etmişsiniz? Cəmaat, yaşayış cəmaatı bəli eləyib. Bizim vəziyyətimiz bu cürdə. Hər dəfə yağış yağanda biz bu vəziyyətdəyik. Bütün kanalizasiyalar yuxardan, hamısı gəlir, bu həyətdən keçir. Bu asfaltdan keçir. Heç kim tədbir görmür. Mən neçə dəfələrlə bura körpü salmışam, turba salmışam, yenə də xeyri yoxdur. Biraz yağış yağan kimi bu vəziyyətdir. Biz neçə əldik bu vəziyyəti çəkirik. Zəng eləmişəm, icra hakimiyyətinə mən. Səhər tezdən demişəm. Nə bildiriblər icra hakimiyyət? Demək ki, gəlib baxacaq. Noyabrın 16-sı səhər saatlarından Abşeron yarımadasına yağan intensiv yağıntılar zamanı Azərsu ASC-nin mövcud kanalizasiya infrastrukturu, həm toplayıcı, həm daşıyıcı tutulan su xətləri, kollektorlar, nasos stansiyaları fasiləsiz olaraq pik rejimdə işləyib. Yağıntının intensivliyi nəticəsində relyefsə nisbətən hündür ərazilərdə toplanan sədd sularının çökək ərazilərə axıb toplanması baş verib və mövcud sistemlərin gücü böyük həcmdə suyu eyni anda daşımağa imkan verməyib. Hadisə yerlərində olmuş əməkdaşlarımızın verdiyi məlumata görə, balansımızda olan yağış barmaqlıları, tullanım su xətləri və kollektorlar tam işlək vəziyyətdə olub və sədd sularının böyük əksəriyyətini daşıyıb. Aparılan müşahidələrə əsasən deyə bilərik ki, yağışın intensivliyi azaldıqdan qısa müddət sonra yolların hərəkət hissələrində toplanan sular tam çəkilmişdi. Yağış sularının yaratdığı fəsadlar bununla da bitmir və ərazidə yaşayan sakinlərin evlərini isə gördüyünüz kimi su basır. Yağış sularının yaratdığı fəsadlarla bağlı çəkilişimizi Binəqədi rayonu Rəsulzadə qəsəbəsində davam etdiririk. Drenajın olmamasını yaratdığı fəsadlar isə göz qabağındadır. Bu ərazidə keçən vətəndaşlar ciddi problemlərlə üzləşir. Yağış yağanda başda hər yerdə belədir. Hər yer belədir. Kanalizasiya sistemi çox zəifdir. Vallahi görürsünüz də vəziyyəti belə. Keçmək olmur, yəni mümkün deyil.